dövlətləri təşkilatına daxil olan ölkələrin inteqrasiyasında nəqliyyat layihələri xüsusi əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev Şuşada Böyük Avrasiya geosiyasətinin formalaşması, keçmişdən bugünə və gələcəyə mövzusunda keçirilən 4-cü beynəlxalq konfransda çıxışı zamanı bu məsələyə toxunub. Ölkə başçısının sözlərinə görə, Azərbaycanın son 20 ildə yaratdığı müasir nəqliyyat infrastrukturu Mərkəzi Asiya ölkələrinin dünya bazarlarına çıxışı üçün böyük imkanlar yaradır. Mərkəzi Asiya və Azərbaycan gələcəkdə ilk növbədə sözsüz ki, nəqliyyat təhlükəsizlik məsələləri baxımından daha çox inteqrasiyalaşmış ola bilər. Çünki Mərkəzi Asiya ölkələri üçün nəqliyyat təhlükəsizlik məsələləri və ixrac bazarlarına çıxış bugün bir müddət əvvəl olduğundan daha çox əhəmiyyət kəsb edir. Bunun niyə belə olduğu başa düşüləndir və burada artıq müasir nəqliyyat infrastrukturuna malik dost ölkə var. İstər dəmir yolu, dəniz limanları olsun, Xəzərdə ən böyük donanma, eləcə də yeri gəlmişkən Qara dənizdən gəmilərin sayının artması olsun. Biz regionda ən böyük hava daşımaları şirkəti və şərq, qərb, şimal, canub kimi dəhlizlərə çıxışla Qara dənizdə nəqliyyat mövcudluğumuzu fəal şəkildə artırmağa başlamışıq. Sözsüz ki, bu böyük aktivdir. Və sözsüz ki, biz Mərkəzi Asiya ilə Azərbaycan arasında regional əməkdaşlığa töhfə vermək üçün əlimizdən gələni edirik. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin məlumatına görə, Türk Dövlətləri Təşkilatına daxil olan dövlətlər yetərincə böyük iqtisadi potensiala malikdirlər. Məsələn, 2022-ci ildə bu ölkələrin əhalisi 173,8 milyon olub, toplam ümumdaxili məhsulu isə 1 trilyon 383 milyard dollar təşkil edib. Bu ölkələrin toplam ticarət dövriyyəsi isə 855,7 milyard dollara bərabər olub. Türk Dövlətləri Təşkilatına daxil olan ölkələrin iqtisadiyyatları qlobal ümumdaxili məhsulun 1,4%-ni təmin edib. Qlobal ticarət dövriyyəsində isə payları 3% təşkil edib. Göründüyü kimi, bu ölkələrin dünya ticarətindəki payı daha yüksək olub. Bu isə son illərdə yaradılmış infrastruktur sayəsində mümkün olub. Bu ölkələr Çin yüklərinin Avropaya daşınmasında xüsusi rol oynayan orta və aşağı dəhlizlər çərçivəsində xüsusi fəallıq göstərirlər. Ötən il orta dəhlizin Türk Dövlətləri Təşkilatına daxil olan iki ölkəsi, Qazaxıstanla Azərbaycan arasında ticarət dövriyyəsi 4,4 dəfə artaraq 600 milyon dollara yaxınlaşıb. Yaxın illərdə bu istiqamətdə ticarət dövriyyəsinin daha da artacağı gözlənilir. Hazırda Azərbaycan orta və aşağı dəhlizlərin əsas qovşağı olan Ələt limanının illik yük aşırma gücünü 15 milyon tondan 25 milyon tona yüksəltmək üzərində layihə gerçəkləşdirir. Ticarət dövriyyəsinin artmasına xidmət edən bu kimi layihələr Türk Dövlətləri Təşkilatına daxil olan bütün ölkələrdə həyata keçirilir. Lakin bununla belə təşkilata daxil olan ölkələrin toplam ümumdaxili məhsulunun qlobal iqtisadiyyatdakı payı artırılmalıdır. Bu, ilk növbədə iqtisadiyyatı zəif olan ölkələrə sərmayə qoyuluşlarının artırılması hesabına mümkün ola bilər. Adam başına nominal ümumdaxili məhsul göstəricisinə görə təşkilat üzvləri arasında ciddi fərq var. Məsələn, Türkiyədə bu göstərici 11 min dollara yaxınlaşdığı halda Qırğızıstanda 1600 dolların ətrafında dəyişir. Bu problem zəif iqtisadiyyatlı ölkələrdə sərmayə mühitinin yaxşılaşdırılması üçün Türk Dövlətləri Təşkilatı çərçivəsində institusional inkişafı vacib edir. Əslində, bu istiqamətdə atılacaq addımlar təşkilatın bütün üzvləri üçün faydalı olacaq. Şirkətlər yeni əlavə dəyər imkanları qazanacaqlar və dövlət büdcələrinə ödənişlər artacaq. Türk Dövlətləri Təşkilatının üzvləri arasında sadələşdirilmiş gömrük dəhlizinin yaradılması, Türk Dövlətləri arasında ixrac-idxal əməliyyatlarının genişləndirilməsinə imkan yaradacaq. Hazırda bu ölkələrin öz aralarında həyata keçirdiyi ticarət əməliyyatları ümumi ticarət dövriyyəsinin çox kiçik bir hissəsini təşkil edir. 2022-ci ildə bu ölkələrin toplam ticarət dövriyyəsi 700 milyard dollar olub. Bunun yalnız
40 milyard doları Türk dövlətlərinin öz aralarında baş vermiş ticaret əməliyyatlarını əhatə edir. Yəni, təşkilat daxili ticaret ümumi dövriyənin yalnız 5,5%-ni əhatə edir. Azərbaycanın Türk Dövlətləri Təşkilatı üzvləri ilə ticaret dövriyəsini nəzərdən keçirdikdə, bu sahədə potensialın tam açılmadığı ortaya çıxır. 2022-ci ildə Azərbaycanın təşkilata üzv və ya müşahidəçi ölkələrlə toplam ticarəti 7,2 milyard dolar olub. Bunun 5,8 milyard dollardan çoxu Türkiyə ilə ticarətin payına düşüb. İki ölkənin rəhbərləri bunun yetərli olmadığını və illik ticarətin 15 milyard dollara çıxmağın vacib olduğunu vurgulayırlar. Amma digər Türk ölkələri ilə ticarətə vəziyyət heç də belə ümid verici deyil. Məsələn, Qırğızıstanla ticarət dövriyəsi 2022-ci ildə cəmi 11 milyon dollar olub. Özbəkistanla 183 milyon dollara bərabər olan ticarət dövriyəsi də bu ölkənin güclü qeyri-neft iqtisadiyyatının səviyyəsinə uyğun deyil. Yəni, vəziyyət bu sahədə kəskin addımlar tələb edir. Türk dövlətləri noyabrda keçirilmiş Səmərqənd samitində məhz bu məqsədlə sadələşdirilmiş gömrük dəhlizinin yaradılması ilə bağlı sazişə imza atıblar. Millət vəkili Vüqar Bayramov Riala müsahibəsində bildirib ki, Azərbaycan sazişi təsdiqləməklə sadələşdirilmiş gömrük dəhlizinə qoşulduğunu bəyan edib. Türk dövlətləri artıq gömrük sahəsində yeni mərhələyə qədəm qoyur və anlaşmaya əsasən ilk 6 ayda pilot olaraq dəhlizin yaradılması həyata keçiriləcək və pilot olaraq bu istiqamətdə fəaliyyətlər reallaşacaq və sonrakı mərhələdə isə pilot layihənin nəticələrinə uyğun olaraq gömrük dəhlizinin genişləndirilməsi həyata keçiriləcək. Məqsəd Türk dövlətləri arasında məhsulların və xidmətlərin maniyyəsiz və sərbəst şəkildə sadələşdirilmiş formada hərəkətinə nail olmaqdan ibarətdir və təbii ki, bu imkan verəcək ki, Türk dövlətləri öz aralarında məhsulların sərbəst, eləcə də daha sadələşdirilmiş formada hərəkətini təmin edə bilsin. Gömrük prosedurlarının sadələşdirilməsi istər-istəməz qarşılıqlı ticarətin yarım fabrikatlar və ya yığım hissələri səviyyəsinə qədər enməsinə gətirib çıxaracaq. Bu isə öz növbəsində üzv ölkələrin iqtisadiyyatlarının yeni sifarişlər almasına imkan yaradacaq və ümumidaxili məhsul göstəricilərinin artması ilə nəticələnəcək. Hazırda Türk Dövlətləri Təşkilatı 1,5 trilyon dollarlıq ümumidaxili məhsul göstəricisi ilə dünyanın 13-cü iqtisadi birliyi sayılır. Bu təşkilat üzvlərinin bəzilərinin yer aldığı Avrasiya İqtisadiyyat Birliyinin göstəricilərindən xeyli aşağıdır. Dünyanın 8-ci iqtisadi birliyi olan Avrasiya İqtisadi Birliyinin toplam ümumdaxili məhsulu 2,2 trilyon dollar səviyyəsində qiymətləndirilir. Rəqəmlər arasında fərqin böyük olmaması Türk Dövlətləri Təşkilatının öz mövqelərini sürətlə yaxşılaşdıra biləcəyini göstərir. Nəzərə alsaq ki, Türk dövlətlərinin əhəmiyyətli hissəsi eyni birlikdə, yəni müstəqil dövlətlər birliyindədir və həmin dövlətlər arasında kömrük rüsumları və tarifləri yoxdur. Bu da təbii ki, imkan verəcək ki, kömrük dəhlizinin sadələşdirilmiş formada daha effektiv şəkildə tətbiqi mümkün olsun. Eyni zamanda Azərbaycan Türkiyə ilə 15 əsas mal qrupu üzrə kömrük tariflərini sıfırlayıb. Bu da Azərbaycan-Türkiyə arasında idxal-ixrac əməliyyatlarının artırılması baxımından vacib hesab olunur. Eləcə də Türkiyə ilə Özbəkistan və bir sıra mərkəzi Asiyada yerləşən Türk dövlətləri ilə sadələşdirilmiş və ya xüsusi güzəşli kömrük rejiminin yaradılması ilə bağlı danışıqlar başlasadır və bütün bunlar ondan xəbər verir ki, sadələşmiş kömrük dəhlizinin formalaşması Türk dövlətləri arasında əlaqələrin inkişaf etməsinə, ticarət dövriyyəsinin genişləndirməsinə imkan verəcək. Millət vəkili düşünür ki, yeni gömrük dəhlizinin istifadəyə verilməsi ilə Azərbaycanın digər Türk dövlətləri ilə ticarət dövriyyəsi tezliklə 40%-ə qədər artacaq. Yəni, dövriyyə indiki 7,2 milyard dollar göstəricisindən 10 milyard dollara qalxacaq. Növbəti mərhələdə hətta ticarət dövriyyəsinin 2 dəfə artırılması əsas hədəflər sırasındadır. Oxşar praktika bir sıra ölkələrdə, o cümlədən birliklərdə tətbiq olunur. Avropa İttifaqı məhz bu praktikanı tətbiq edən ölkələrdəndir. Avropa İttifaqı daxil olmaqla oxşar tərzibənin tətbiq edən birliklərin və ölkələrin tərzibəsi göstərir ki, bu ölkələr arasında ticarət dövriyyəsinin kəskin artmasına, ölkələrin iqtisadi əlaqələrinin genişlənməsinə və təbii ki, ölkələrin qarşılıq olaraq bu dəhlizdən faydalanmasına gətirib çıxarır. Bu baxımdan sadələşmiş kömrük dəhlizi Türk dövlətləri arasında iqtisadi əlaqələri dərinləşdirməklə ölkələrin ayrı-ayrı bu dəhlizdən faydalanmasına imkan yaradacaq.
Yəni, qabaqçıl iqtisadi birliklərin inkişafı təcrübəsi göstərir ki, bu sadələşdirmə Türk Dövlətləri Təşkilatının indiyə kimi gizli qalan potensialını ortaya çıxaracaq. Nəticədə isə iqtisadi artım sürətlənəcək və Türk ölkələrinin iqtisadi birliyi planetin iqtisadi nəbzinə təsir göstərəcək, alyansa çevriləcək. Azərbaycan Mərkəzi Bankı uçot dərəcəsini 0,25% bəndə artıraraq 9%-ə çatdırılması barədə qərar qəbul edib. Faiz dəhlizinin aşağı həddi 7,5%-ə, yuxarı həddi isə 10%-ə çatdırılıb. Bu barədə Azərbaycan Mərkəzi Bankının sədri Talih Kazımov uçot dərəcəsinin parametrlərində dəyişikliklərlə bağlı keçirilən mətbuat konfransında bildirib. Talih Kazımov çıxışında Mərkəzi Bankın bu addımını şərtləndirən amilləri də sadalayıb. İdarə heyətinin pul siyasətinə həsr edilmiş ötən iclasdan bəri illik inflyasiya tempi azalmışdır. Mart ayında illik inflyasiya 13,6% təşkil etmişdir. Bu da ötən ilin sentyabr ayında qeyd alınmış pik səviyyə ilə müqayisədə 2% bəndi aşağıdır. Dünya enerji və ərzaq bazarlarında qiymətlərin səngiməsi şəraitində 2023-cü ilin birinci rübündə ticarət tərəfdaşlarında inflyasiya təzyiqləri yumşalmağa davam etmişdir. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının məlumatlarına görə dünya ərzaq qiymətləri ardıcıl 12 aydır ki, azalaraq mart ayında illik 20,5% aşağı düşmüşdür. Əksər dünya ölkələri tərəfindən monetar şəraitin sərtləşdirilməsi qlobal iqtisadi aktivliyi, faktiki və gözlənilən dinamikasına da təsir göstərir. İnflyasiyanın xarici mühitində formalaşan bu amillər ölkəyə inflyasiya idxalını azaldıcı təsir göstərir. Lakin bununla yanaşı, 12 aylıq inflyasiya özünün pik səviyyəsini geridə qoysa da hələ də yüksək olaraq qalır. Faktiki inflyasiya səviyyəsi azalmaya meyil etsə də, mart ayında inflyasiya hədəfinin yuxarı xəttini 2 dəfədən çox üstələmişdir. İnflyasiyanın əsas komponenti olan ərzaq məhsulları inflyasiyası 16,8% olmaqla yüksək olaraq qalır. Onu da qeyd etmək istəyərdim ki, keçən ilin sentyabr ayında pik xəttinə çatmışdı və bu pik həddi 21,8% olmuşdu. Artıq sentyabrdan marta qədər bu göstərici 5% azalma göstərir. Qeyri-ərzaq malları və xidmətlər üzrə də qiymət artımı müvafiq olaraq illik əsasda 11,6% və 10,8% təşkil edir. İstehsalçı qiymətləri və idxal qiymətləri indekslərinin artım templəri 2 rəqəmli səviyyədə qalır. Belə ki, mart ayında illik artım kənd təsərrüfatı istehsalçı qiymətləri indeksi üzrə 12,7% olub, cari ilin fevral ayında illik idxal qiymətlərin artımı 20,4% təşkil etmişdir. Həmçinin, inflyasiyanın tələb və təklif amillərinin potensial dəyişimi ilə bağlı qeyri-müəyyənliyinin yüksək olaraq qalması da bu qərarın verilməsində rol oynayıb. Geosiyasi gərginliyin davam etməsi və enerji məhsullarının qiymətinin kəskin dəyişməsi xarici inflyasiya mühitini də dəyişkən edir. Əhalinin gəlirlərinin artması ilə də məcbu tələb genişlənməkdədir. 2023-cü ilin birinci rübündə əhalinin nominal gəlirləri 15,2% artıb. Ümumilikdə illik inflyasiya azalmağa meyil göstərsə də, onun proqnozlaşan hissəsi hədəf göstəricisini üstələməkdə davam edir. Bütün bu amillər Mərkəzi Bankı faiz siyasətində daha ehtiyatlı davranmağa vadar edib. Azərbaycanda daşınmaz əmlakın icbari sığortasının kütləvi tətbiqi ilə bağlı son 12 ildə müşahidə edilən problem həll edilmək üzrədir. Bununla da daşınmaz əmlakın icbari sığortası üzrə yığımların 10 dəfəyə qədər artacağı gözlənilir. Daşınmaz əmlakın icbari sığortası 2011-ci ildə qəbul edilmiş, icbari sığortalar haqqında qanunla məcburi olsa da, praktikada bütün əmlakın sığortaya cəlb edilməsi mümkün deyil. Çünki insanlar əmlak sığortasına yalnız alqı-satqı əməliyyatları yaxud əmlakın ilkin qeydiyyatı zamanı müraciət edirlər. Yəni, ölkədə daşınmaz əmlakın məcburi qaydada icbari sığortaya cəlb edilməsini mümkün edən mexanizm hələ mövcud deyil.
Bu isə daşınmaz əmlakın icbari sığortası ilə bağlı yığımların mövcud potensialın cəmi 10% səviyyəsində təmin edilməsinə imkan verir. Bu sahədə müşahidə edilən digər mənfi tendensiya isə daşınmaz əmlakın icbari sığortası üzrə yığımların son illərdə azalmasıdır. Əgər 2021-ci ildə Azərbaycanın sığorta şirkəti bu məhsul üzrə 62 milyon manat rüsum cəlb etmişdisə, 2022-ci ildə bu göstərici 53 milyon manata düşüb. Yəni, yığımlar artmaq və qanunla nəzərdə tutulmuş səviyyəsinə qalxmaq əvəzinə hətta 15% azalıb. Mərkəzi Bankın baş direktoru Ziya Əliyevin sözlərinə görə problem öz həllini daşınmaz əmlakın icbari sığortasının təkmilləşdirilməsi layihəsi sayəsində tapacaq. Layihə əmlakın icbari sığortası ilə məşğul olan müxtəlif dövlət qurumları arasında əlaqələndirməni təmin edəcək. Daşınmaz əmlakın icbari sığortasında qeyri yaşayış obyektləri ilə bağlı olan əmlak sığortasının nəzarəti bizki fövqəladə hallar Nazirliyin həyata keçirilir. Yaşayış evləri ilə, mənzillərlə bağlı isə həmin sığortaya nəzarəti müvafiq rayon icra hakimiyyətləri həyata keçirir. Və qanunvericilik artıq bu orqanları həmin icbari sığortalanmağa nəzarət orqanı kimi müəyyən etdiyinə görə həmin nəzarət orqanlarının artıq yurisdiksiyasındadır ki, həmin protokolları müəyyən edəsindir. Amma siz bilirsiniz ki, bu dərmələ mexanizmi sadə bir mexanizm deyil. Bunun üçün müvafiq müəyyən addımlar atılır. Bu addımlarla bağlı sizə məlumat vermək istərdik. Həmin orqanlar tərəfindən əmlakların sığorta olub olmadığını elektron qaydada müəyyən etmək üçün mövcud sistemlər arasında inteqrasiya həyata keçirilməlidir. Deməli, əvvəlcə inteqrasiya həyata keçirilməli, bilirsiniz ki, əmlakın qeydiyyatına həyata keçirilən dövlət orqanı var. Bu, əmlak məsələləri dövlət xidmətidir, İqtisadiyyat Nazirliyinin nəzdində. Bunların informasiya sistemi ilə icbari sığorta bürosunun informasiya sistemi arasında inteqrasiya artıq başlayıb. Bu problemin həlli sığorta şirkətlərinin yığımlarının artırılması ilə yanaşı, əmlak sahibi olan sadə vətəndaşlara da force major hallarda böyük maddi dəstək verəcək. Bir neçə 10 manat səviyyəsində illik sığorta rüsumu ödəmiş əmlak sahibləri qəza halında 10 min manatlarla ölçülən maddi yardım ala biləcəklər. Mənzilini və ya fərdi evini sığortalamaq istəyən vətəndaşlar Bakı şəhəri üzrə ildə 50 manat, Gəncə, Naxçıvan və Sumqayıtda 40 manat, digər şəhər və rayonlarda isə 30 manat rüsum ödəməlidirlər. Əmlakını sığorta etdirmiş vətəndaşlar qəza halında isə Bakı şəhərində 25 min manat, Gəncə, Naxçıvan və Sumqayıt şəhərlərində 20 min manat, digər rayon və şəhərlərdə isə 15 min manat ala bilirlər. Bu isə əmlaka dəymiş zərərin müəyyən qədər kompensasiya edilməsinə imkan yaradır. Yəni bu problemin həlli əhalidə sabaha inamın artmasına da imkan yaradacaq. Əmlakın qeydiyyatını aparan qurumla icbari sığortaya nəzarət edən qurumlar arasında inteqrasiya bu istiqamətdə atılan ilk addımdır. Ziya Əliyevin sözlərinə görə, yaxın aylarda bu proses başa çatdırılacaq. Bu nəyə imkan verəcək? Bu, ona imkan verəcək işte artıq biz bütün daşınmaz əmlakın icbari sığorta şəhadətnamələri elektron buraxılsın. Onu deyim ki, yeni artıq şəhadətnama formaları bu yaxında Mərkəz Bank tərəfindən təslim olunub idarəyyət tərəfindən. Və yeni şəhadətnama formaları əsasında daşınmaz əmlakın icbari sığortası həm fiziki şəxslər üçün, həm hüquqi şəxslər üçün elektron qaydada buraxılır. Və düşünürük ki, bu elektron qaydada şəhadətnamələrin buraxılması bu sahədə sığortalamanı xeyli genişləndirəcək, çünki sığorta şəhadətnamələrin əldə edilməsi asanlaşır. Elektron qaydada bunu əldə etmək mümkün olur. Necə ki, avto-icbari sığortanı biz elektron qaydada əldə edilir, eyni zamanda da bu da bu mümkün olur. İkinci, bu inteqrasiya başa çatdıqdan sonra biz artıq icbari sığorta bürosunun sistemi ilə nəzarəti həyata keçirən dövlət orqanlarının informasiya sistemləri arasında inteqrasiyası həyata keçiriləcək və bu da onlara imkan verəcək ki, elektron qaydada deməli, sığortası olmayan daşınmaz əmlak mülkiyyətçilərini, mülkiyyətli və mülkiyyətçilərini müəyyən etsinlər və qanunvericilik əsasında da deməli, həmin o cərimələmə mexanizmini həyata keçirsinlər. Bu mexanizmin tətbiqi zamanı Azərbaycanda sığorta sahəsində son 12 ildə qazanılmış təcrübə xüsusi rol oynayır. Həmçinin bu sahədə inkişaf etmiş ölkələrin sığorta bazarları da öyrənilir. Bu sahədə dünya təcrübəsini araşdırmışıq, sektorla intensiv diyaloqda təmaslayıq və daxildə olan boşluqlar, təşkilləşmə olan məsələləri də təsdiq edirəm ki, artıq
işçi grubu bu sahədə işləyir. Biz bütün bu görünən tədbirlərə paralel olaraq da qanun vəzifəsinin təkmilləşməsi və bunun daha təkmil bir sığorta məhsulu kimi ortaya çıxması üzərində işləyirik. Bu çalışmalardan sonra biz artıq daşınma əmlak sığortasında penetrasiyasının bir neçə dəfə xeyli artmasının şahidi ola bilərdik. Daşınmaz əmlakın icbari sığortasının kütləviləşdirilməsi təbii ki, bu sektor üzrə sığorta yığımlarını 10 dəfəyə qədər artıracaq. Bu isə Azərbaycanın maliyyə sektoruna əlavə olaraq 0,5 milyard manat likvidlik qazandıracaq. Sığorta şirkətləri bu vəsaitləri iqtisadiyyatın müxtəlif sahələrinə yönəltməklə müxtəlif sektorların canlanmasına yardımcı ola bilərlər. Bu vəsaitlər həm də dolayısıyla kredit faizlərinin də aşağı salınmasına gətirə bilər ki, bu həm iqtisadi artım, həm də sadə vətəndaşların rifahı üçün çox vacibdir.